Salam, hörmətli tamaşaçılar. Patriot TV kanalının növbəti buraxılışı efirdədir və sizinlə Ceyhun Əliyevdir. Əziz vətənlər, bugünkü söhdəçilərimiz verilişinin qonağı uzun illər Yekaterinburq şəhərində yaşayıb fəaliyyət göstərən texnika elmləri doktoru, professor Niyaz Qadim oğlu Vəliyevdir. Niyaz bəy, salam. Salam Ceyhun müəllim, xoş gəlmisiniz. Həmişə sizin kimi insanlar gəlir bizim valayətinə. Niyaz müəllim, eee, suallarımıza keçməmişdən öncə istərdim siz özünüz haqqında tamaşaçılarımıza qısa da olsa məlumat verəsiniz. 1961-ci ildə anadan olmuşam Qərbi Azərbaycanda, bizim gözəl yerimizdə, Kəlen rayonunun Qızıldaş kəndindən. Orta məktəbi bitirmişəm üz rayonumuzda. Ondan sonra çağrılmışam hərbiə. Sovet e, dövlət hərbi hərbi sinə dəvət olunmuşam. Ondan sonra da gəlmişəm Rusiyaya oxumağa. Nizəm müəllim, siz ali təhsilinizi Svirlus şəhərində alıbsınız. Dağ universitetində. Bax, həmin illəri necə xatırlayırsınız? Niyə məhz Uralı seçdiniz? Niyə məhz Svirlus şəhərində oxumağı qərar verdiniz? Bu vaxt nə deyə bilərsiniz? Ali məktəbi qəbul olmuşam burada. Ona görə seçmişəm ki bu ali məktəbi Dağmədən Universiteti. Bizim nəçalnik ştab, əskarlikdə polkona çən ştabı bizim instuktor almışdı. Mən dedi tənapravleniya götürün gedin Dağmədən Universitetinə. Mən də oranı qurtarmışam. Belə universitetdə razdır. Çox tələb olunan ixtisasçılar lazım olur həmişə ona görə seçmişsiniz. Seç Neçə illərə təsadüf edir bu? 79-cu ildə. 81-ci ildə. 81-ci ildə deməli siz Sveloş şəhərinə gəlirsiniz. Mən Sveloş şəhərinə Noyabr ayında gəldim, gördüm, soyuq. <laughs> hə, benzədim, harada düşmüşəm. Sonra irəilə. Yəni imtahanlara nəzər verdiniz? Necə qi qiymət aldınız? Mən e, riyaziyyatı yaxşı bilirdim, yaxşı keçdim siz azda. Yəni qəbul elədilər. Qəbul elədilər məni, bəli. Hazırlıq fakültəsinə qəbul oldum. Qabaqdan yəqin bilirdiniz, sabit, sabit hökuməti vaxtında burada var idi Podgodaevin nədiləni deyirdilər, Fəhlə fakültəsi. Altay oxuyurduq, ondan sonra imtahan verib keçirdik. Mən imtahanı verdim, keçdim universitetə. Niyaz müəllim, tələbəli illərimizi xatırlayırsınız? Yəni tələbəlik illəriniz necə keçisdi? Bu həftə də bizim tamaşaçılarımıza qısa da olsa məlumat verərdiz. Tələbəlik illərim mənim çox yaxşı xatirələrlə yadımda qalıbdı. Gəldim buraya qəbul olundan sonra gördüm ki, bizim yataqxanada azərbaycanlılar qalırlar. Bunlarla tanış oldum, yəqin yadınızdadır. Heydər Əliyevin vaxtında, o zaman bura göndərirlər. Sovet hökuməti vaxtında da, o vaxtdan göndərirlər tələbələri buraya oxuyurdular, gətirdilər. Elə onlarla bizim universitetlə e, neft kimi universitetinin əlaqəsi var idi. Orda qəbul olub, gəlib oxuyub, sonra qayıtdılar. Elə onlarla tanış oldum, yaxşı uşaqlar idi. İndi də indiyənə kimi də onlarla mən münasibətim var. Özümə dostlar tapdım da burada. Ondan sonra mən burda yaxşı oldum. Niyaz Məhəmmədov, universitet bitirdikdən sonra bizdə olan məlumata görə sizi həmin universitetdə saxlayıblar və siz burada demək olar ki, artıq bir işçi kimi fəaliyyətə başlayıbsınız, bir mütəxəssis kimi fəaliyyətə başlayıbsınız. Bu dövr haqqında nə deyə bilərsiniz? Yəqin bilirsiniz, Sovet hökuməti vaxtı iminnist tipindəlar olurdu da, Lenski tipdə. Mən institut qurtarmışam, əl açı. Mən 3-cü kursdan lenski stipendiyalardan. Həm də ikinci kursdan mən başladım elimlə məşğul olmağa. Mənim elmə rəhbərim, məydel onlarla tanış oldum, elə o vaxtdan başladım elimlə məşğul olmağa üçüncü kursdan. Hə, ondan sonra mənə kafedradə dedilər ki, qalmaq istəyirsənsə qal, saxladılar məni aspiranturada. Elə aspiranturaya gəb oldum. Ondan sonra həm aspiranturada oxuyurdum. Həm də dərs deyirdim assistent kimi də. Hə. Sonra baxdı mənim xoşuma gəldi, elə qaldım. Sonra 1900 aspirantura 3 ildən sonra dissertasiyanı müdafiə elədim. 1993-cü ildə mən müdafiə elədim. E, məni götürlər kafedrə doçent kafedrası vəzifəsinə. Ondan sonra işlədim kafedrada bir xeyirə müddət. -900 90 4-cü ildə 94-cü ildə bəli 94-cü ildə məni e, seçdilər deputat. Burada bizim rayon ə, rayon deputatı seçdilər, bəli hə. O zaman yə, yəqin yadınızdadır da demokratik wyborar oldu. Məndə heç bir təşkilatdan getmədim. Məni e, tələbələr e, irəli sürdülər və Mən qalib gəldim. Ayırdıqdan sonra elə qaldım burada da Yekaterinburg şəhərində də. Həm ana vətəni çox istəyirdim, getmək istəyirdim də. Yaxşıdır ki oldu get, yəqin ki alınmadı o getməyim. Öz karyeramı burada qurdum. Davam, davam, davam elətdim. Davam davam elətdim. Və 1997-ci ildə 97-ci ildə mədəniyyət doktorskluq eləmək istəyirsinizsə, siz, siz çalışmaq lazımdır. O quyu mələ oldu ki, mən 2003-cü ildə 10 il keçəndən sonra kandidatdan mən doktorluq müdafiə elədim. Gəlin konkret indi bu sizin, eee, texnika elmləri doktor, e, demə elmi dərəcənin sağında söhbət edək. E, sizin e, rəhbəriniz kim olubdur və hansı mövzuda siz bunu necə deyirlər, müdafiə edibsiniz? Mənim rəhbərim olub Çox izvestinə, eee, alim do Khokhrikov Vladimir Stepanovich. İndi Allah ona rəhmət eləsin. Hə, indi yoxdur adam. Bu saat, eee, mən nə özümə müdafiə etmişəm. Əlvan səpilmiş metalların texnologiyası üzrə. Görə də suda. Bəli, görə gözə görünməmək, görə görünməmiş əlvan ə qızıl, almaz, platinə bax bu bu üzrə mən müdafiə eləmişəm. Neçənci ildə təsdiq edir bu? 2003-cü ildə. 2003-cü ildə Hı. artıq siz e, deməli texnik elmlər doktoru A, adına ak Akademiyaya akademiya müdafiə elədim. Bəli, Akademiyaya müdafiə elədim 2003-cü ildə. Doktorluq, 1 il ondan sonra mən verdilər professoradı. Ə, Niyaz müəllim, ə mən bilirəm ki, siz e, Uralda gubernator tərəfindən mükafatlandırılıvsız və ilin professoru adına layiq görüləb siz. Bu necə baş verdi? Bu necə burada bir 10 in dollar, hə 10 in dollar ki, burada gubernator elə bir nominasiya, premium gubernatora ə, ilin professoru, ilin müəllimi, ilin dəsenti Bütün 16 dənə institutlar burada iştirak edirlər. Sverdlovsk oblasında olan ali təhsil müəssisələri. Edin, Hazırladığınız fərdi sənədləri mən qəlib gəldim. Yəni orada komissiya yəqin ki, təqdir eliyi qərar qəbul edir. Sverdlovsk oblasında komissiya var. Komissiya resenentlər olur, ondan sonra təqdim edirlər. Elə oldu, mən qalib gəldim. Siz qalib gəlmisiniz. Bu çox xoş xaldır bizim üçün də eşitmək ki, Uralda, Yekaterinburqda deməli bizim soydaşımız İlin professoru adına layiq görülübdür. Biz də sizinlə fəxr edirik. Həqiqətən də bu çox böyük bir hadisədir. Bundan əlavə mənə elə gəlir ki, sizin bir neçə titullarınız da var. Onlar haqqında nə deyə bilərsiniz? Yəni bax bu dövrlər ərzində, belə deyək də, de, 2010-cu ildən 2021-ci ilə qədər siz mən bildiyimə görə apardığınız fəaliyyətə görə, elmi əsərlərinizə görə siz Elm irəli gəlməsi tərəfindən və digər təşkilatlar tərəfindən mükafatlandırılıbсыз. Bu şaxtaçı titullarına qədər, yəni onlar haqqında nə deyə bilərsiniz? Yəqin bu kariyerinə gedə baxdı. O vağanda yəqin işə görə o mükafatları veriblər. Mənim üçün bu saat di la revision de commissia. Bu harda ritsenziya verirlər kandidatska doktorsqə. Mən Moskvada 32 nəfərdir onun üzvüyəm, yəni öz ixtisasım üzrə. Mən hər ay da gedirəm. Belə ali açdası komissiyasının üzvüyəm. Mən üzvüyəm bəli. Yəni kimlərə ki, o 20 dərəcəli Rusiya üzrə Rusiya üzrə bəli bəli. Hər ayda bir dəfə gedirəm. Moskvaya, Moskva şəhərində. Həm komissiyan tərkibində iştirak edirəm. Azərbaycanlılardan rast gəlibdimiz sizə özünüzdən sonra. Hələ görməmişəm. Görmürsüz? O bu istiqamətdə hansı işlər gedir? Bu gün universitetdə azərbaycanlılar oxuyurmu? Bizim ə, azərbaycanlılar oxuyur, rus vətəndaşları. Yaxşı uşaqlar, yaxşı kəndlərdən uşaqlar var gəlirdilər görürəm səbatlı yəni, uşaqlarımız çox uşaqlarımız çoxdur həddindən artıq Azərbaycandan belə gəlib burada imtahan verib qəbul olunanlar yoxdur Azərbaycan vətəndaşları O zaman gəlirdilər indi də sərhəddə gəlir son zamanlar gəlirlər indi bizim əlaqələrimiz yaranıbdı Dövlət Universitetindən neft kimi universitetindən Azərbaycanın mən ora gedirəm konfrenslərə Azada orada Yəni iştirak etmək istəyirəm, bəli iştirak edirəm. E, siz e, neçə ildir artıq e, kafedra müdürü kimi fəaliyyət göstərirsiniz bu universitetdə? Yəni siz məlumat onu deyərəm sizə onu da. Mən e, müdafiə edəndən sonra, müdafiə edəndən sonra 2008-ci ildə mən elmlər prorektor oldum burada. 2015-ci ilə qədər elmlər prorektor universitetim. 2015-ci ildə mən institutun birinci proyektor olmuşam 2018-ci ilə qədər. Ondan sonra mən deb choujet elimlə yaxşı məşğul olum, həm də 60 yaşım oldu. Dədim də birinci proyektdən üzi azad olmaq lazımdır. No məni buraxmadılar. Dildilər onda siz özünüzə yeşə, başqa bir naqrustalar da götürün. Ondan sonra mən 2018-ci ildə olduq kafedramı. Mən həm bir, birinci proyektor idim, həm də kafedra müdürü idim. Yarım stavka idi burada kafedra müdürü. İndi mən tam stavka işləyirəm kafedrada. Daq işləri kafedrası, böyük bir kafedradır. Bir neçə spesifik ixtisas birlikdə bu kafedrayı mən rəhbərliyəm. Rəhbərliyi eləyirəm. Həm də mən eee bizdə var Dağ eee Mədən jurnalı. Onda baş redaktoru. Onu mən baş redaktoriya aydındır. Yəni bu jurnal Uralda buraxılır də? Bu jurnal buraxır, buraxılır Uralda, bizim universitetdə buraxılır. Universitetin nəzdində. Universitetin nəzdində bunun kreditləri Rusiyada da, onlarda aydındır. Da. Bizim Dağ Dağ Universiteti, ümumiyyətlə bizim ixtisas üzrə Rusiyada 3-cü səviyyəli universitet var. Bir yekəcərin borçları ilə istehsalı. Bir isanpiterburqda da, da bir də ə, Moskvada missisin nəzdində aydındır. E, belə baxıram Niyaz müəllim, doğma dilimizi yaddan çıxartmırsınız. Bu fəaliyyətinizlə siz bütün ruslarla demək olar ki, əhdi olmuşsunuz. Nə yaxşı bu dili belə qoruyub saxlaya bilirsiniz. Sonra dili həmişə qoruyub saxlamaq lazımdır. Biz də burada cəmiyyət var. Azərbaycan da cəmiyyəti. Biz orada görüşürük. Dar Gəlin şey, cəmiyyətlə əlaqədar belə deyək də de, mənim xüsusi sualım var. Siz uzun illər diaspora rəhbəri kimdə çalışıbsınız, fəaliyyət göstəribsiniz və bu gündə hal-hazırda Sirlovski vilayəti Azərbaycan Ural diaspora cəmiyyətinin sədr müavinisiniz. Bax bu fəaliyyətinizi haqqında nə deyə bilərsiniz? Məni dəvət illədilər. 2000 ikinci ildə mənə dedilər ki, gəl milləti bir yerə yığaq. Bizə çoxlu cəmiyyətlər var idi də, 5, 6, 7 cəmiyyət var idi. Mən dəvət edildilər, biz gizdin şəkildə seçki keçirdi, tayn bəzək seç seçki keçirdi. Gizli səs verməklə. Hə, gizli səs verməklə mən orada qalib gəldim və başladıq. Kimin ikinci ildə deməli siz diasporanın rəhbəri olusunuz. Rəhbər Neçinciyə qədər mən 5 il oldum rəhbər, ondan sonra mən ıı, işimlə əlaqəli dedim mən, çatdıra bilmirəm. Mən işdəməliyəm, universitetdəyəm. Amma bu gün də siz orada sizin fəaliyyətiniz çox güclüdür. Siz bir elm adamı kimi, eyni zamanda da bir Azərbaycanlı kimi həmin tədbirlərdə iştirak edirsiniz. Biz də bu vaxta məlumatımız var. Ümumiyyətlə Diaspora fəaliyyəti deyəndə siz nə nəzərdə tutursunuz? Onun ümumi diaspora fəaliyyətinin ə, Azərbaycanlılar üçün nə əhəmiyəti var? Azərbaycanlıların çoxu, Çəyin müəllim, Azərbaycanlıların çoxu elə bilər ki, bu diasporaya pul verirlər. Hökumət pul verir, bunu iş aparmaqdan öyrə. Belə şeylər yoxdur. Kimin ürəyi istəyir, yaxınlar, cəmiyyət, cəmiyyətimizə onlara kömək edirlər və iş aparır. Nə işləri aparır? Biz məktəb açdıq. Əziz bizəndə bu deyirlər? Biz deyirlər, ə, məsələn, hə, axşam məktəblər deyirlər. Bizdə deyirlər, eee, vecher məşğuludə, məsələn, axşam məktəbləri. Axşam məktəbləri. Biz öz uşaqlarımızı yığdıq və dedik ki, uşaqlarımız ana dilimizi yaddan çıxartmasın. Bax belə fəaliyyətlər sonra ə, çoxlu problemlər yaranır. Bizim Azərbaycan millətləri ilə miqrasiya tərəfindən, bax belə şeylər, bax belə şeylərdə hər yerdə biz ə, iştirak edirik və millətin işlərini, milləti öz vətəndaşlarımıza kömək edirik. Yəni onların problemlərinin yanında kömək edirik. Problemlər edir. çox olur. Bəli, onlara bayram tədbirləri də iştimə görə keçirirsiniz. Azərbaycanın deməli tarixi günləri. Bəli, öz Azərbaycan nə tərbiz Azərbaycanı təqdim etməliyik. Nə ilə? Öz yeməklərimizlə, öz bizim mədəniyyətimizlə, mədəniyyətimizlə mütləq də bax belə şeylərlə biz Həmçə istəyirik ki, təqdimiyyət bilsinlər ki, bizim millət nə tərəf millətdir. Bacarırsınızmı bunu etməyi? Bə, bacarırıq. Bir yerdə hamımız birləşirik. Bizim burada çoxluq Azərbaycan kafələri var. Onlarla bir yerdə hər şey təşkil edirik. Onlara müdafiət edirik, təşkil edirik və üzə çıxardırıq yaxşı şeyləri. E, mən baxdım sizin e, Yekaterinburqda e, Bakı sarayı belə bir saray var. Onu Azərbaycanlar özü üçün Azərbaycan evi kimi qəbul edir. Və ümumən belə götürəndə həmin cəmiyyətin tədbirlərinin bir çoxu o həmin Azərbaycan evində. Bu vaxt da nə deyə bilərsiniz? Bu pis olmadı. Yaxşı ki, o açdılar o sarayı. Ona görə bizdə o zaman biz bura gələndə deyirdik ki, oxuyub çıxıb gedəcəkdə Bu başqa cürə oldu da. İndi burda çoxlu çox ailələr yaşayır, cavanlar yetişir, hamı sevilən illər. Gənclərimizdən razısınızmı? Gəncl Gənclərimizdən çox razıyam mən. Yaxşı gənclərimiz var. Mən onlarla çoxunda çox görüşürəm məşə. Bu İnstitut oxuyanlardan dəvət edirəm. Ata ataları ilə gəlirlər. Baxıram, yaxşı uşaqlar var. Razıyıq, bəli. Tərb tərbiyəli tərbəli uşaqlar çoxdur. Bir də evladınız məncə? var. İki evladım var. 2 dənə vəim var. Allah sağlasın. Sizin yolunuzu davam etdirən var evlətlarınız arasında. Evladım, mənim oğlum o, bu yaxınlarda o da elmlər namizədi olmalıdır. Bəl, İnşallah hansı sahə üzrə? İqtisadi üzrə. Bizim Dağ Mədən Universitetini. Yəni buranı bitiribdi. Hə, bizim universitet. Yəni sizin yolunuzun davamçısı da belə deyək də de, həmin universitet istəyərdim. <laughs> istəyərdim. İndi isə onlar ayrı-ayrı tərəfə hərəkət edərsə. Ə inandıraraq ki, yəqin ki, atasına layiq ə, oğul kimi hərəkət edəcəkdir. Sağ olun. Eee Mən sonda istərdim belə bir sualla sizə müraciət edəm. Bu gün Azərbaycan Respublikasında, vətənimizdə Zəfər günü qeyd olunur. 2020-ci ilin sentyabrın 27-sindən noyabrın 8-inə qədər 30 ilə yaxın işğal altında olan torpaqlarımız Ermənlər tərəfindən, erməni separatçılar tərəfindən işğal altına saxlanılan torpaqlarımız düşmən taptağından azad edildi. Həmin dövrü necə xatırlayırsınız və bu gün bu bayram münasibəti ilə Azərbaycan xalqına sizin nə sözləriniz olar? Mən Azərbaycan xalqına ürəkdən təbrik edirəm, özümüzü təbrik edirəm. Doğrudan da bizim başımız çox qucaldı. Cənab prezidentimizə halı komandamıza halal olsun. Elə bir politika qurdu ki, millətin başını yuxarı qaldırdı. Nə demək istəyirəm siz? Bizim həmişə ürəyimiz vətənəndi. Bizim ürəyimiz həmişə deyirdik, nə vaxt bu Qara Qabağ alınacaq? Nə vaxt bizim öz torpaqlarımız özümüz qaytaracağıq? Bu da çox gözəl oldu və torpaqları qaytardıq. Ona görə bu gün çox gözəl gündür. 2 gündür sevinirik ki, bizim bayramımızdır. E Azərbaycanla zəngləşirik, bir-birimizi təbrik edirik. Burda da uşaqlarımı birgündə təbrik edirik. Biz də 9 Noyabrda yığılıb Sverdlovsklaya tində bütün Azərbaycanlıları yığıb biz də bir-birimizi təbrik edəcəyik. Həmişə biz yada salırıq Azərbaycanı. Biz çox sevinirik. Allah'a çox şükür ki biz qalib gəldik. Biz öz doğma torpağımızı qaytaracağıq. Çox sevinirik. Şəhidlərə rəhmət, qazilərə can sağlığı dilən gedirin. Bizim bəli şəhidlərimizə Allah rəhmət eləsin. Dünə-dünə rəhmət eləsin onlara. Qəzilərə də Allah şəfa versin. Biz həmişə hazırıq ki, öz qərarımızı dəstəyəcəyik. Onlarla bizim həmişə fəxr edirik, həmişə fəxr edəyəyik onları, həmişə yadda saxla saxlamalıyıq, həmişə onlara kömək etməliyik, əlimizdən gəlir. Niyaz müəllim, verişimizin sonunda istərdim sizin Bizim Patriot TV kanalına arzularınızı eşidək. Xoş gəlmisiniz. Mən çox şad oldum ki, belə bir jurnalistlərimiz var, belə bir televideniya var. Düzünü deyim, mən birinci dəfədir bunu eşitmişdim. Ha, hə, çox xoşuma gəldi. Bəs kadrlara baxdım. Sizə uğurlar arzu edirəm. Məhələ gəlir ki, siz bu bu addımlarınızla Patriot TV çox irəli gedəcəyiniz və milləti yüksəyə qaldıracağınız. Sizdən çox şey asıldır millətin tanınmağından ötrəcəcək. Uğurlar sizə. Niyaz müəllim, eee, bizə vaxt ayırdığınıza görə sizə öz minnətdarlığımızı bildiririk, çox sağol deyirik və fəaliyyətinizdə uğurlar arzulayırıq. Hörmətli tamaşaçılar, e, verilişimizə ayrılan vaxt gəlib sona çatdı. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Bugünkü soydaşlarımız verilişinin qonağı texnika elmləri doktoru professor Niyaz Qadım oğlu Vəliyev idi. İndi isə mən sizlə bu dav hissəyirəm və gələn görüşlərə qədər deyirəm. Özünüzü və yaxınlarınızı qoruyun. Sağ olun.